Herkese salamlar. Bir ay keçdi və biz yenə Dərinə gedək rubrikasındayıq. Mən həmişəki kimi sualları bilmirəm. Nəzrin həm mövzunu elan edəcək və sizinlə birlikdə sualları eşidəcək. Nəzrin buyur. Hamıya salam. Bu biz dərnə gedəyə başlayanda mən fərqinə varıram ki, vaxt necə uçur, necə yəni bir o bayaq o dəfəkini yəni bir ay keçdi üstündən Mən yazırıq. də elə hiss edirəm. Özəlliklə bu ay hiss edirəm, amma biz də demək olar ki, elə bir 3 həftədən çox gözləyirik də rekord eləmək üçün, amma o bir ay hiss olunmur. Mən də elə. Demək olar ki, bir ay. Təsəvvür biz avqustda başlamışıq birinci rekordinqə də. Necə uşaq qar yağır burada Praqada bayırda. Vaxt uçur həqiqətən. Mən Deməli hamıya salam. Bugünkü mövzumuz mənim üçün keçən mövzumuz kimi kifayət qədər challenging mövzudur. Yəni asan mövzu olmadı. Niyə? Çünki iki ayrı nüansı, iki ayrı, yəni içimizdə olan bir durumu qarşılaşdırdığımız bir söhbət olacaq bu gün Aygünə. Aygünə də deyəndə dedi ki, maraqlıdır necə olacaq? Mən fikirləşdim bəlkə çətin olar falan. O da dedi ki, yox, gəl eləyək. Mən də lap ürəkləndim. Ona görə suallarımı hazırlamışam. mövzu Bugünkü mövzu nədir? Hə, Hə, demə. mövzu nədir? Bugünkü mövzumuz deməli auto aqressiyamız və qurban rolu və bu ikisinin kəsişdiyi, qarşılaşdığı nöqtələrdir. Okey, başlayaq. Başlayaq. Mənim bu mövzunu seçməkdə əslində özümdən doğan bir səbəbim oldu, sözün açığı. Elə onun üzərindən gedərək sən elə birinci sualımı vermək istəyirəm. Ə, Mən son zamanlar özümü bacardığım qədər müşahidə eləməyə çalışıram. Əsasda hisslərimi, keçirdiyim duyğuları hansı hadisə baş verəndə. Hiss elədim son zamanlar özümdə tutdum ki, mən həm autoaqressiya eləyəndə, yəni özümə qarşı, həm də kiməsə qarşı qurban psixologiyasını keçəndə məndə elə bil ki, eyni bir durum yaşanır. Bu da nə durumda? Hansı ki mən hər iki situasiyada da dərhal o ingiliscə demiş first thing first ilk elədiyim şey subyektivliyimə qapılmaq, Mhm. düşüncə və analitika qabiliyyətimi itirmək, Mhm. tamamilə emosiyalarıma bürünmək Mhm. və həmin emosiyaların idarəsində yəni o durumu davam etdirmək və plus keçirdiyim aqressiya. Mhm. Hər ikisində də məndə eyni şəkildə müşahidə eləyirəm özümdə, çox maraqlıdır. Ona görə mən səndən soruşmaq istəyirdim ki, yəni bu elə aqressiyasını götürdü. Bu aqressiya gəlir. Məsələn, sən qurban psixologiyası, sən həmin adama qarşı aqressiya keçirirsən və ya da özünə qarşı aqressiya. Yəni bunların kökü eyni yerdəmi gəlir bu aqressiyanın? Aqressiya onsuz da elə öz-özlüyündə aqressiyadır. Yəni hər hansı situasiya tətbiq eləsən, elə kökü eynidir. Hı hı. Aqressiya sadəcə bir hissdir. Necə ki, paxıllıq, sevgi, hiss və hissdir. Sən o düzgün kəsişdirirsən. Çünki həm qurban pozisiyasında insan özünü necə hiss edir də? Niyə aqressiya var? Çünki orada mən elə bil ki, həyatın tərəfindən türklər demiş bir növ haqsızlığa uğramış kimi hiss edirəm. Sanki həyat məni incidir. Əgər bir insan məni incidirsə, və təsəvvür edək, kimsə məni incidir, mən onu sevərəm? Yox. Mənim ona qarşı güclü aqressiyam olacaq. Özəlliklə bu insan ya da həyat mənim istədiyim şeydir. Mən bu həyatda nəsə istəyirəm. Mən də varam da bu həyatda. Ya da ay Nəzrin mən səndən nəsə istəyirəm, amma sən mənə istədiyimi vermirsən. Hı Və hı. mən o situasiyada əgər özəlliklə hələ də o subyektivliyimdəyəmsəm, yəni təkəmmül yolunda hələ irəliləməmişəmsə, bu məni incidir. Mən çünki sən əgər mənə istədiyimi vermirsənsə, deməli sən məni incidirsən. Həyat. Sən mənə istədiyimi vermirsənsə, deməli sən məni incidirsən. Ona görə mən bir növ aqressiya oyanır içimdə. İlk növbə bizim, yəni ən bazaya baxsaq, aqressiya niyə var? Mənim istədiyim kimi deyil. Hı. Canavar anında oyanır. Ən xırda şeydə belə, bir də restorana girirsən, kafeyə girirsən də. Aha. Məsəl üçün dedin ki, salfetka unudublar qoymaq, məsəl üçün. Deyirsən ki, zəhmət olmasa, özəlliklə də burada məsəl üçün Niderlandda bilmirəm, salfetka qıtlıqıdır, yəni nədir bilsə Hadi bir dənə qoyurlar hepsi. Amerikada bu paçka gətirirlər. Məsəl üçün deyirsən ki, salfetka gətirə bilərsiniz. Hə, bir dənə gətirirlər. Bu belə səni coşdura bilər ki, bu nə deyə? Məsəl üçün bir dənə salfetka gətiriblər. Sanki elə bir ki, bunu belə insan o subyektivliyində olanda özünə qarşı bir təhqir kimi görə bilər. Aqressiyası oyana bilər. Ofisianta qarşı ki, bu nədir də, sən mənə belə davranırsan. Bir dənə şey gətirsən.
Eyni şeydə də autoaqressiyada niyə aqressiya var? Yəni adı üstündədir də özümüzə eləyən aqressiya. Çünki orada da mən ideal obrazımdan özümü tanımlayıram deyən. Autoaqressiya necə olur da? Əgər mən özümə aqressiya edirəmsə, deməli hansısa mən, hansısa özümə aqressiya edir, düzdür? Hı Təbii olaraq da. Deməli, əgər mən özümü tanımlayıramsa, özümün haqqında yaratdığım obrazla, hı. mən təzyiq göstərirəm aqressiyamla real özümə. Hı. Niyə? Yenə bax, çünki sən mənim istədiyimi eləmirsən. Sənə görə mən istədiyim kimi deyiləm. Sənə görə mən istədiyim yerdə deyiləm. Ona görə də biz həm hələ bil ki, kənar dünyaya qarşı, həm də iç dünyaya qarşı eyni cür reaksiya verir, eyni sözləri deyib eyni cür hiss eləyə bilirik. İstədiyimiz kimi Bu bir olmayır. cümlə dedin. İnsan onsuz da daxilində necədirsə, çölündə də başqaları, həyatla da elədir, başqa insanlarla da elədir. Onu mən üçün deyirəm, özünlə olduğun o münasibəti anlamaq istəyirsənsə, insanlarla olduğun münasibətə bax, amma səmimi bax. Belə yalandan üzə göstərdiyin deyil də, həqiqətən insanlara qarşı, həyata qarşı hiss etdiyini müşahidə etsən, başa düşəcəksən ki, özünlə nə cür münasibətdəsən. Hə də necə ki, cəmiyyətlə olan münasibətdə bir cür hiss edib onu filtrləyirik, özümüzlə də əslində eyni şeydir də. Bir cür hiss edirik, amma onu filtrləyirik, amma aqressiya da orada qalır da təəssüf ki. Aqressiya qalır, o həmişə qalacaq onsuz da nəzərən. Yəni hamı üçün istəyirəm bunu. Yəni istəyirsən də, istəyir mən də. Yəni bazı hissidir də, fundament bizim hissimiz də aqressiya heç vaxt heç hara getməyəcək. Ölənə kimi bizimlə getməyəcək. Sadəcə onun dərəcəsi fərqlənə bilər. İntensivliyi azala bilər. Ə, nə qədər tez-tez hirsləndiyin azala bilər, amma bir hiss kimi o heç bir yerə qopur getmir. Yəni sən istər belə Zena çat, Dalay Lama ol, sənin strukturundakı o aqressiya heç yerə getmir. Yaxşı ki də getmir, çünki aqressiya bizə çox situasiyalarda kömək edir, özümüzü qorumağa məsələn. Hmm, okay. Başqa bir şey soruşmaq istəyirəm səndən. Əm, Çox fikirləşdim ki, bunu hansı misalla sözün açığı verə bilərəm ki, tam aydın olsun. Yəni ağlıma bir şiddətlə bağlı bir misal gəldi. Bu arada bunu demək istəyirəm ki, yəni bunu mən deyəndə şiddəti normallaşdırmıram, şiddət olmalıdır, biz ona bu cür reaksiya verməliyik demirəm. Sadəcə sualım buradan daha yaxşı izah olunur. Təsəvvür eləyək ki, məsəl üçün bir qadın, yoldaşı ona şiddət göstərir. Və ya xəyanət edir, fərq yoxdur da, nəsə bir pis bir şey eləyir ona qarşı və bu Fiziki şiddət ya da emosional şiddət. emosional şiddət. Və deyək ki, məsəl üçün, bu qadın, məsəl üçün, bu durumda qurban psixologiyasına girir, ağlayır, yoldaşını günahlandırır və s. Daha sonra nə bilim rəfiqələrlə varsa, anası ilə, bacısı ilə və s. danışır. Onlar da onu qazlayır, məsəl üçün ki, sən düz deyirsən, sən düz deyirsən, sən düz deyirsən. Məsəl üçün, bu pozisiya daha da möhkəmlənir. Sonra bu qadın məsəl üçün gedir bir terapevt yanına məsəl üçün və terapevt ona məsəl üçün, məsələn bir cümlə deyəndə demirəm ki, bunu deyir. Məsələn ki, sizin yoldaşınız səhv hərəkət edir, məsələn, amma siz bu münasibətdən çıxa bilərsiniz axı Hı. ki, ayrıla bilərsiniz də. Gəlin bunun üzərində işləyək məsəl üçün, məsələn. Və bu zaman çox maraqlı bir nüans məncə olur da. Elə bil ki, bu terapevt qadının əlindən o anda qurban olma və qurbandan gələn haqlı olma, o haqlı aqressiya Hı var. hı. Sanki onun dərəcəsini azaldır və eyni zamanda burdan onun var olma faktorunu bunun içinə qoyur da. Və orada çox maraqlı bir nüans baş verir məncə orada. Harda ki, elə bir bu qadın artıq qalır. Slinky bilirsən, oyuncaq var, Slinky. O vaxt Sovet dövründə vardı, Ha, sonra biz hə bəli, belə qalır məsələn ki, o Slinky oyuncağının strukturu kimdə? Bir əlində autoaqressiya. Sən niyə başına bilmirsən? Bəlkə uşağı var, bəlkə finansal nə səbəbdən. Bir əlində də tutur məsəl üçün yoldaşına qarşı olan aqressiya. Biz tamam başqa cür ola bilərdik. Sən ya mənə xəyanət elədin, ya da mən niyə aqressiya göstərdin və s. Sonra bu iki aqressiya artıq terapevtlə də işləməyə başlayan özü başlayır Slinky kimi belə əlində o yana, bu yana getməyə. Bu da mənim üçün əslində çox maraqlı bir nüansdır. Harda ki, elə bil ki, bu iki faktora görə olan aqressiya elə bil eyni anda toqquşur bir insan həyatında. Hı hı. Və sən başlayırsan elə bil ki, yenə eyni aqressiya ilə elə bil bu yana getməyə ta ki, oradan çıxana qədər də. Bu burdakı nüans mənə maraqlıdır. Nə deyə bilərsən məsəl üçün bunun haqqında? Hansı immün nüans maraqlıdır sənə? Məsəl üçün bu durum çox maraqlı bir durumdur. Məsəl üçün insan elə bil həyatında gəlir
Elə bil ki, qurban psixologiyasından başqa bir etapa gəlirsən, harda ki, sən başqa bir şey görürsən ki, məsəl üçün, bir işdəsən, vəzifə vermədilər sənə, okey, sən çıxa bilərsən, başqa bir işə keçə bilərsən. Elə bil ki, öz məsuliyyətini o adama xatırladanda, elə bil ki, o adam başlayır autoaqressiya ilə qurban rolunda oynamağa. Yəni ikisindən də çıxa bilmirsən müəyyən bir nöqtədə. Hı -hı. Nə autoaqressiyanı dayandıra bilirsən, nə də ki, qurbanda o adama qarşı ya o şirkətə qarşı aqressiyanı dayandıra bilmirsən də. Çünki bax, əgər məsələn götürsək, aqressiyanı yoldaşıma qarşı, yoldaşım mənə xəyanət edib. Bu faktdır. Yəni bunu danmaq olmaz. Onun doğurduğu aqressiya normaldır. Hı Yəni hı. xəyanətə uğramaq kim olursan olsun səni qəzəbləndirəcək. Adı üstündə xəyanətdir. Mən əgər iki yerə bölək də, birində özümə hirslənirəm, belə çıxır, hə? Birində isə yoldaşıma hirslənirəm, bunu deyirsən. İkisində də aqressiya var. Mən biləndə ki, yoldaşım mənə xəyanət edir. Deyirəm də, istər Angelina Jolie ol, istər kim istəyirsən ol. İnsanın öz güvəni və öz dəyəri harda olursa olsun və sən həyatında nəyə nail olmuşsan ol, Hı hı. o buradan daima anında düşür aşağı. Hı hı. Kimdəsə dibə düşür, o artıq asılıdır birəcə sən həyatda həqiqətən hansı yerdəsən. Nə olaraq hansı yerdəsən? Özgüvən, gerçək özgüvənin varmı? Yəni özünü bir qadın kimi sevirsənsə, tanıyırsansa, bacarıqlıların varsa, nailiyyətlərin həqiqətən varsa, məsəl üçün möhkəm durursan da bu bir şəxsiyyət kimi yetərincə möhkəmsən. Məsəl üçün bu özünlə münasibətin daha dostcasınadır. Daha demirəm, super puper idealdır, amma daha sülhdədir. Özünü daha çox tanıyırsan. Onda məsələn burdan durub yerə düşməyəcək. Çünki sən artıq oradan elə bil ki, biraz daha ortaya düşəcək. Çünki sən artıq o ideal obrazla mən heç nəyəm arasında fırlanmırsan. Çünki adətən biz inkişaf etməyə başlamayanda biz daima bu ikisinin arasındayıq. Patoloq elə bir ki, tavan ideal obrazımdır, maksimum ən ideal çata biləcəyim, ola biləcəyim yer. Oradan düşəndə biz reallığa qayıdanda parap düşürük elə bil ki, lap dibə. O deyirlər, dibə düşdüm. Hı hı. Mən bu barədə videom da var Instagramda. Əslində biz dibə düşmürük. Biz dibə düşəndə əslində reallığa qayıdırıq. Biz reallığı dib adlandırırıq. Yəni bizim reallığımız dipdir, onda belə çıxır. Əgər mən həmişə özümü ideal obrazından tanımlayıramsa, Aha. obrazı tətikləyən hər bir şey, məsəl üçün mən o qadına hansına ki, xəyanət etməz kişi. Okay. Mən öyrənirəm ki, yoldaşım mənə xəyanət edir. Aha. Mən buna realistik baxmağa elə öyrənməmişəmsə, ümumiyyətlə xəyanətə ki, bu hər bir qadının başına gələ bilər. Yəni Angelina Jolie'nin başına gəldisə, kimin istəyirsən başına gələ bilər də. Ya da Monica Bellucci falan filan. Fərqi yoxdur. Yəni hər qadının bu başına gələ bilər. Mən əgər bunu özüm üçün belə mən seanslarda çox işləmişəm, çünki bilirəm insan dildə deyir ki, ay yo yo mən başa düşürəm, əlbəttə ki, hamı ilə baş verə bilər, amma reallıqda orada gedir vergül məndən başqa. Aa. Okay. Və əgər məni özümü o qadınla tanımlaram ki, hansı ki mən çözmüşəm hər şeyi, mənim yoldaşım məni aldada bilməz. Mən reallıq mənim həyatıma girəndə, daxil olanda xəyanət kimi bir reallıq qəbul olur. Mən düşürəm top dibə. Deyirəm mən dibə düşdüm. Əslində isə mən reallığa qayıtdım. Okay. Mən dibə düşəndə indi aqressiya gəlirəm. Görürsən nə bir uzun belə cavab verim. Deməli mən burdayamsa dibə düşdüm, hə? Aha. Ölürəm axı burada, gəbərirəm, dibdəyəm. Buradaydım, buradan darab düşmüşəm bura. Burada qalxmağın və öz bir növ ə, öz qiymətinin, öz dəyərinin qalxmasının asan, ən tez üsullarından biri hirslənməkdir. Kiməsə qarşı. Mənə xəyanət edənə məsələn. Mhm. Mən başlayıram, o elədir, belədir, söyürəm. Yəni bütün o təsəvvür et ki, o aqressiya sayəsində belə ə, şey kimi, raketa kimi qalxıram. Niyə? Çünki artıq fokus məndə deyil. Aa, Bax, mən okay. axı düşüb axı mənim dəyərim. Mən keçirdirəm tez fokus ora ki, o pisdir, o elədir, bu belədir. Mən qəzəbimin sayəsində elə bil ki, bu dibdən qalxıram yuxarı. Mhm. Öz dəyərimi elə bil ki, bunun vasitəsilə, aqressiya vasitəsilə elə bil ki, qaldırıram, yerinə qaytarıram. Aha.
Məndə problem deyil, o pisdir, başlayır, başlayır və çünki sənsən səbəbkar, hansı sənə görə güya mənim bu öz dəyərim düşdü bura. Sənsən səbəbkar, sən pissən. Bu ona olan aqressiyadır. O qeyd sənə o slinkinin bir tərəfi. Ay sağ ol. Mhm. Aqressiyanın səbəbindən biz qalxırıq oradan. Mhm. Qalxırıq. Yəni belə bir любой bir situasiya xatırla, harda ki özünü ə, birazca da olsa, məsəl üçün günahkar hiss eləmsən, o Mhm. günahkar hissdən qurtulmaq üçün qızışmağa başlamısan. Bəs o, insan hiss eləmir, bir də ki, səsi də qalxmağa başlayır. Hmm, düzdür. O an elə bir ki, fikir ver, o sən əgər günahkarsansa, dibə düşdünsə, elə bir ki, o aqressiyanın sayəsində şişirsən, şişirsən, şarik kimi belə qalxırsan, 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 bir də qoyursan, elə bir ki, uje yerdə deyilsən. Mhm. İndi keçək bu bir slinkinin bu tərəfinə. Harda ki, burada nə demişdim? Burada isə mən özümü günahlandırıram. Burada deyirəm. Terapevt mənə mənim varlığımı və məsuliyyətimi xatırladanda ki, sənlə gəl işləyək, səninlə ki, sən məsəl üçün bəlkə belə eləyə bilərsən, bəlkə belə eləyə bilərsən. Onda da müəyyən səbəbdən dolayı, nə bilim, uşağı var, finansal və sair səbəblərdən dolayı edə bilmədiyinə görə özünə aqressiya göstərir ki, sən bax, beləsən, boşuna bilmirsən, ya bilim nə edə bilmirsən, qəbul edə bilmirsən. Başlayır özünə autoaqressiya göstərməyə bu qolda, slinkidə. Hə, çünki yenə də bax, əgər mən burada özümə slinkinin bu tərəfində öz aqressiya özümə göstərməyə başlayıramsa, deməli onda mən də bir növ unuduram. Anlamıram ki, nəyə görə mən bu münasibətdən çıxa bilmirəm. Realistik baxmıram. Mhm. Yəni mən bu da asılı əlbəttə ki, terapevtin nə cür deməyindən. Hə? Əgər terapevt birincisi terapevt deyəndə ki, axı vacib deyil direkt olsun. Deyə bilərsən, amma sən buradan çıxa bilərsən. Vacib deyil elə desin. Amma onu bir iddia kimi deyil də bir təklif kimi də bir ucundan gəlmiş bir fikir kimi də təklif eləyəndə bizdə bir növ bilsən necə olur? Elə bil ki, terapevt sanki bizə elə gəlir ki, avtomatik olaraq bizim acımızı dəyərsizləşdirir. Biz terapevtə də hirslənirik. Elə Okay. bil bizim indiki hal-hazırda yaşadığımız o travmamızı elə bir dəyərsizləşdirir. Hə, yəni belə də aldadıb çıx get də. Çıxıb gedə bilərsən. Tipa səni aldadıb çıxıb gedə bilərsən. Hə. Bir növ acın dəyərsizləşmiş kimi hiss eləyirsən. Amma əslində o sənə reallığı göstərir də sadəcə, düz demirəm. Yəni sənin orada var olan rolunu sənə xatırladır ki, yəni sən də varsan da, nəsə hərəkət edə biləcək bir adam kimi. Hə, amma o da baxır, yəni bu hansı sessiyada deyilir, nə tərzdə deyilir, ondan da çox şey asılıdır. Çox Mhm. yazılı. Bəzi insan gəlir dəhşət qurban pozisiyasında və sən bir növ ona belə çıx belə reallığa qoşmaq üçün məcbursan belə riskə nəsə deyəsən ki, o xatırlasın ki, yəni o yaşadığı o bir qutudan o yumurtanın içindən pıx biraz çıxsın da. Çünki o Hı. yumurtanın içində danışmışdıq da o ilk epizodumuzda. Emosiyalar, fırtınalar insan dayana bilmir. Amma sən gedə bilərsən. O get, yəni bəyənmirsən, get də məsələsi şey ki, onda elə bir ki bir adətən deyirlər bir şillə kimi elə bil dəyir, ayılırsan da bir növ. Amma o da yenə baxır hansı sessiyada nə tərz deyilir. Okay. Mənim özümə aqressiyam oyanırsa, deməli mən yenə də başlayıram özümü tanımlamağa o ay gündən, hansı Mhm. ki surazu çıxıb gedə bilər. Yəni o ay gün hansı ki bu gün aldatdılar, sabah darab qapını çırpdı, getdi. O realistik bir ay gün deyil. Real insan deyil. Çünki real insan emosiyaları var. Real insanı bu kişi ilə xatirələr bağlayır, yaşanmışlıqlar bağlayır, düzdür? Sən demişkən, ola bilər ki, mənim uşağım var, ola bilər ki, mən işləmirəm, ola bilər ki, mənim fərqli başqa da səbəblərim var, hansı ki, məni bu insana bağlayır. Bəlkə mən mənəvi olaraq bağlıyam bu insana. Bəlkə mən çox ə, uğurluyam karyeramda, işim gücüm də var, pulum da var. Mənim elə də klientlərim olub. Mhm. Bəlkə tanımırsan insanlar hansı ki, deyirsən ki, uyda mən sənin yerində olsam mən sırıqmışam. Bu situasiyada mən çoxdan çıxıb gedərdim. Sənin ki pulun var, sən ki özün qayğına qala bilərsən, amma baxırsan ki, qadın getmir. Mhm. Yəni əgər slinkinin bu tərəfində mən özümə aqressiya göstərirəmsə, deməli mən özümü o an real mənlə tanımlamıram, hansı ki acı içindədir. Hansı ki bu dəqiqə ay gedimmi, qalımmı, o söhbət yoxdur. Orada mən özümə dost deyiləm, mən özümə düşmənəm ki, gördün necə yəni, yəqin sənə görə oldu. Sən necə bir qadınsan ki, səni məsəl üçün ərin aldatdı.
və yaxud da ki, sən niyə gedə bilmirsən? Məsələn, niyə boşana Bir bilmirsən? də dur get, hə indi dur get. Ay Hə, sağ ol. hə. Gör nə gündəsən. Ay Başqa sağ olsaydı gedərdi. Deyir yadımda da o kimsə sırada çıxdı getdi. ol. Misallar gəlir sadə ağlına. Hı hı hı. Ya mənə elə gəlir ki, insan həyatın hansısa növü ola bilər, istənilən mövzu ola bilər. Elə bil ki, məsəl üçün o yerə məsələn tutan ki, bir qurban rolunda olursan, hə, və sən demiş bu sən qazıyır, puş edir də, qaldırır elə bil. Sonra ki, məsəl üçün bir dost belə ola bilər, bir reallığa gəlib sənə bir sən tərəfdən bir faktoru deyəndə istənilən mövzuna. Elə bil ki, məncə oradan çıxmaq, o ikisi, o slinkin arasından çıxmaq da ən çətin şeydir. Çünki sən həm eyni anda həm bunu başa düşməlisən, qurban psixologiyasının tərəfini anlamalısan, özünü anlamalısan. Həm də bu autoaqressiyanı ki, özünə göstərin ki, bəs sən niyə belə eləmisən? Bəs sən niyə? Məncə o ikisinin arasından çıxmaq ən çətinidir hərəkət eləyə bilmək üçün. Əlbəttə ki, ona görə onsuz da bunlar hamısı etapla insan, bir-bir etap yavaş-yavaş insan əgər özü bacarmırsa, məsələn, terapiyada gedir, yavaş-yavaş bunları görür. Ona görə heç bir situasiyadan birdən-birə getmək lazım deyil. Mən həmişə deyirəm, heç vaxt birdən-birə boşanmayın, birdən-birə qapılarını çırpıb getməyin, birdən-birə işdən çıxmayın, birdən-birə heç bir şey eləmək lazım deyil. Çünki getmək olar, amma sən başa düşmədinsə niyə getdin, onda həmişə daim elə gedə-gedə qalacaqsan. Bundan da gedəcəksən, o birisindən də gedəcəksən, bu işdən də çıxacaqsan, bu ölkədən də qaçacaqsan, o birisi ölkəyə də gedəcəksən. Yəni insan otursun, özünlə həll eləsə, onsuz da o sən dediyin o slinkini həm bu tərəfini başa düşsə, buradan gələn bu ucuna qədər gələn hər prosesi də yavaş-yavaş başa düşsə, ona heç kimin məsləhəti onsuz da ehtiyac qalmayacaq. O özü biləcək, gedimmi, qalınmı? Qalıramsa niyə, gedirəmsə niyə? Bir də o slinkini göstərək nə deməkdir? Məncə Google edib baxarlar da, yəni slinki bilməyənlər varsa Hə də o nədir? belə-belə o prujinka yox idi, belə-belə eləyirdi. Bir də mənə elə gəlir ki, Var idi, xarab elədi. o slinkinin içində olmaq, yenə deyirəm, istənilən, hətta balaca əslində görünə biləcək bir mövzuyla bağlı da ola bilər. Məncə slinkinin içində olmağın ən çətin anı odur ki, insan eyni anda bir var ki, məsəl üçün sən qurban rolundasan və sən çox əminsən də o pozisiyadan. Yəni sən özünü əsl sadə, yaxşı, burada elə bil ki, nə bilim, şəfalandırırsan, mən nə bilim, nə edirsən özünü. O biri tərəfdən də kimisə üstünə bir də var ki, sən eyni anda bir içərindən gələn bir aqressiyanı həm bayıra eləyirsən, həm içəri. Bu o qədər istəşeni nədir o, yəni tükətici, çox tükətici bir şey. Tükənməyə bitmişlik. Hə. Hə, yəni insan Sənə həqiqətən bir yaxşı məqamı dedin, deyirsən, nə qurbansan, özə yazığın gəlir, ay mən yazıq falan filan. Amma eyni zamanda başqasına nə qədər aqressiya göstərirsən. Bax, bu qurban pozisiyasında qısaca yəni xahiş edən çıxsaq, qurbanda olanda biz ən çox özümüz haqqında görmək istəmədiyimiz bir faktor. Mən Qurbandan açıq vebinarında bunun ətraflı danışmışam. Burada indi kiçik bir şey fraqment deyim. Qurban pozisiyasında biz dəhşət aqressiv oluruq. Amma o aqressiyanın fərqində deyilik. Fərqində olsaq da kimsə desə ki, bax sən necə aqressiyadasan da, gündə sən yazıq insansan, sən belə incimirsən, amma başqasına görə də yox, çünki o məni məcbur elədi. Sahiblənmirik o aqressiya. hətta bunu uşaqla qarşı belə eləmək olur da yəni. Elə ilk növbədə uşaqla da, uşaq çünki ən savunmasızdır, özünü qoruya bilməyən. Bir də elə bil ki, o qurban rolunda olanda gələn aqressiyanı eləmək sanki insana daha rahat gəlir. Elə bir su içər kimi o aqressiyanı göstərirsən. Amma o bir elə bil ki, bir nöqtəyə gəlirsən, harda ki, sən öz məsuliyyətini də görürsən, sən də bu hərəkəti eləmirsən, sən də bu cür addım ata bilərsən, sən də varsan, sən məsuliyyəti götürmürsən. Məncə o belə cəhənnəm kimi insan içində hiss verə bilir ki, sən elə bir bayaq dediyim kimi də eyni anda iki dənə aqressiyanı göstərirsən, həm özünə, həm bayıra. Məncə burdan çıxmaq ən çətinidir. Məsələn, mən müxtəlif həyatda yaşadığım təcrübələrimdən gəldiyim odur ki, ən çətini o iki aqressiyanın nöqtəsinə gəlib oradan çıxmağa çalışmaqdır. Əgər mən qurbandayamsa, sən dediyim budur ki, düz başa düşürəm ki, mən özümü qurban pozisiyasında hiss eləyirəm və mən başqasına aqressiya göstərirəm. Məsələn, Okay. aqressivəm. Özümü aqressiv hiss eləyirəm. Eyni zamanda deyirsən ki, mən artıq öz məsuliyyətimi biraz görməyə başlayıram və mənim məsuliyyətim olduğuma görə də hirslənirəm. Bunu deyirsən?
mən yox, məsuliyyətimin fərqinə varıram və əgər mən orada hərəkət edə bilmirəmsə nəyəsə görə, yəni özümün artıq nöqtələrimlə, real özümlə qarşılaşıram da, mən görürəm ki, bax burada mən zəifəm və buna görə də Hərəkət istəmirəm edirəm. edə bilmirəm. Və edə bilmədiyim hərəkətə görə də özümə aqressiya eləməyə başlayıram. Hə, yenə də aqressiya eləməyə başlayırsan. Bax nəzərin çox maraqlıdır. Dönə-dönə eyni şeyə gəlirik. Bax, aqressiya eləməyə başlayıram özümə o an. Çünki mən o an özümü o gedə bilməyən Hı hı. nəzərimlə tanımlamıram. Ay sağ ol, düzdür. Tanımlamıram. O an ki insan özünü özü ilə tanımlayır, Hı. orada yəni aqressiya gedir. Ən azından azalır. Çünki sən başa düşürsən sən niyə gedə bilmirsən. O deyirsən ki, birdən-birə işdən çıxmayın, birdən-birə başa. Çox düzdür. Mən də indi o misalı gördüm. Məsəl üçün tutan ki, bir vəzifədə xoşuna gəlmir bir nəsə bir şey və o vəzifədən çıxırsan məsəl üçün. Bunu eləyə bilirsən ha, əslində çıxırsan, başqa bir işə gedirsən, hətta bəlkə daha yaxşı vəzifəyə keçirsən, amma yenə də dayanmadan günlərlə, aylarla, illərlə başlayırsan deyinməyə. Yəni onlar pisdir, onlar elədir, onlar belədir. Baxmayaraq ki, işi də dəyişmir. Əslində eləyə bilmirsən bir şey. Elə bil anlamayanda ki, sən nəyə görə çıxırsan, nəyə görə vəzifəni dəyişirsən, nə baş verir, elə bil ki, sanki o aqressiya da bitmir bir yerdə içində. Baxmayaraq ki, sən hərəkət edə bildin. Hə, hə. Çünki orada elə bir ki, insan o pozisiya, məsələn, işdən çıxdım, satdımsa, onlar pisdir. Mən yaxşıyam. Mən qapını çırpdım, getdim. Amma əgər mənim beynimdə o dialoq bitmirsə o insanlarla, yəni o şəflə, ya kiməsə görə çıxmışamsa oradan, deməli mənim anlamadığım bir şey var, əgər mən savaşdayamsa. Sən ona görə deyirsən də sırazı dərhal işdən çıxmayın, dərhal boşanmayın, dərhal plan atmayın. Dəhşətli dərəcədə məcburiyyət yoxdursa, yox, əgər ailə içi fiziki şiddət varsa, çıxın gedin, əlbəttə ki. Getməyə yeriniz, bir dənə belə yeriniz varsa, yığın, çıxın, gedin, dözməyin. Bu sözsüz. İşdə əgər sizə qadına bir seksual yanaşırsa kimsə, istismar eləməyə çalışırsa, yəni incidirsə onu, əlbəttə ki, çıxın, gedin. Baxır situasiyaya. Biz daha belə deyirik, yumşaq vəziyyətlərdən danışırıq. Harda ki, qalıb Qal həllisi həll eləmək daha dramatik, az dramatik bir situasiyadan danışırıq. Amma bəzi situasiyalarda əlbəttə ki, çıxıb getmək lazımdır. Başqa bir sual da vermək istəmirəm. Bunu biraz daha yüngül bir mövzudan götürəcəm. Məsəl üçün, deyək ki, məsələn mən pirajki bişirə bilmirəm. Hı Çox -hı. sadə və ə, nə qədər çalışıram ki, məsəl üçün onu bişirim, alınmır. Ya içi yanır, ya əti yanır, ya qalın olur, nəsə ki alınmır. Təsəvvür 3 dəfə, 4 dəfə bişirirəm və alınmır. 5-ci dəfə mən bunu yoxlayıram, yenə pirajkini qoyuram sobaya, yenə alınmır. Və bu zaman mən bu pirajkini çıxardım, görəndə ki alınmır. Əslində bu mənim öz başıma gəlmiş bir şeydir. İndi pirajkini burada misal olaraq qoyuram da ki, bir izahım olsun. Elə bil ki, sənin içində başlayır bir aqressiya və sən görürsən ki, o autoaqressiya sənin içindən artıq qalxır. Hı -hı. Sözlər başlayır gəmində, hər özü necə autoaqressiya göstərsə ki, indi bir dənə pirajkin də bişirə bilmədin, 100 dəfə elə və mən başa düşürəm. Əgər mən başa düşürəmsə ki, bu hardan gəlir, bu mənim ideal obrazımdan gəlirsə ki, harda ki mən gözləyirəm ki, 3 dəfə yoxlayandan sonra ömür boyu pirajki bişirməmiş mən gözləyirəm Dəfə ki, yox, ilk dəfədən. Hətta pekarndan çıxmış kimi də möhtəşəm pirajki bişirim. Əlbəttə ki, mən başlayacağam özümü autoaqressiya göstərim. Amma mən əgər bu tuturamsa bu momentdə və başa düşürəmsə ki, sən ən sevdiyim sözün mənimlə nə baş verir, o zaman sanki biraz elə bil ki, ora özümü qapdırmamaqda, yəni bir şansın olur da, yəni artıq ki, sən özün Dərəcə düşür. Dərəcə düşür. aha, Məsələn, 45-ə qalxdısa, termometrdə dərəcə aşağı düşür. Ən azından onun qarşısını ala bilirsən. Başa düşdün? Mənimlə nə baş verir? Okey, mən uje hiss edirəm bu qalxır, qalxır. O mən onu gördüyüm an belə 45-dən 35-ə düşür anında. hə. Qalanı sonra yavaş-yavaş düşməyə başlayır. Mən bunu özümdə təcrübə elədiyim bir şeydir. Amma sonra bir düşünürəm ki, yəni əslində bu proses necə baş verir də, öz-özümə sual verirəm. Bu proses elə baş verir ki, əgər mən başa düşürəmsə ki, həqiqətən mənlə nə baş verir, mən niyə özümə indi aqressiya göstərirəm, nə qədər reallığımdan qopuğam ki, mən bunu bişirə bilmirəm və s. Sanki bu elə bir ki, sən dediyin kimi dərəcəsi, amma burada bunun iki nöqtədə, yəni açar nöqtəsi, nüansı odur ki, mən başa düşürəm mənlə baş verir. Əgər autoaqressiyada göstərdiyim aqressiyanı anlayıb bu
bu şəkildə eləyə bilirəmsə, amma mən fərqinə varıram ki, heç mən başa düşmürəm ki, mən niyə görə qurban, yəni qurbanda olan aqressiyamı anlamıram, haramdan gəlir, hardan gəlir, ideal obrazdanmı gəlir? Yəni onun prosesini sanki mən hal-hazırda özümdə tam oturtmamışam deyə, sanki oradan gələn aqressiyanı idarə eləmək Hı hı. autoaqressiya kimi mümkün olmur. Sanki o məni o aqressiyana elə bil ki, o qalib gəlir də, o hissəm qalib gəlir. Çünki mən başa düşmürəm hardan gəlir bu proses. Gəl birinci bu mən və pirajki şeyi episodunu qutaraq. Bax, mən o pirajkidə sən deyirsən ki, aqressiya qalxır. İstəyirəm o pirajkini çırpım divara ki, mənə baxa bir də mən pirajki eləyə bilmirəm. Bax, burada əgər fokus məndədirsə, mən eləyə bilmirəm pirajkini. Əlbəttə ki, mən başlayacağam özümü söyməyə. Günə gündəsən, 5 dəfə də elədin, alınmadı. Amma əgər mənim fokusum yaxşı pirajki ortaya çıxartmaqdırsa, həqiqətən pirajkini öyrənməkdirsə, onda mən otururam və başa düşməyə çalışıram. Okey, mən nəyi az qatdım, nəyə çox qatdım? Xəmirə azmı saxladım, çoxmu saxladım? İkinci dəfə bu xəmir qalxmalı idi, qalxdırdım, yoxsa qalxmadım. Baxıram mənim mayamın vaxtı çıxıb, yoxsa çıxmayıb. Ə, Əti uzun uzatdım. Reseptə uyğun mu elədim, yoxsa göz yarı dedim, məşhur bilirəm, eləyəcəm. Başa düşdün? Onda elə bir ki, insan onu oturub anlayanda, mən sənə qarantiya verirəm, hər bir şeydə, bu biznes proyektdən tutmuş, pirajki bişirməyə qədər demək olar ki, eyni tətbiq olunur. İnsan onda həm rahat olur, həm də oturur işlə məşğuldur da. Nə baş verir burada? Amma mən fokusum məndirsə, mən bu pirajkini ortaya çıxartmalıyam. Mən qəşəng pirajki bişirəm. Pirajki yox, mən. Onda əlbəttə ki, pirajki yaddan çıxdı, nifrət mənə doğru gedir. Hmm. O məndən keçirtmək çox çətindir. Yəni Və qurban pozisiyasında da hər şey mənim haqqdadır. Məni o incidir. da mənim ideal obrazımdan gələn nüansdır ki, mən gözləyirəm ki, mənimlə bu cür davran. Ya o aqressiya bəs hardan gəlir bizdə? O da ideal obrazımızdan gəlir. Qurban pozisiyasında olan insan hələ ki bir növ həyatla tanış olmağa başlamayıb. O öz qutusunda, yumurtasının içində yaşayır. İndi qısaca bunu danışaq, çünki qurban mövzusu çox böyükdür. Ya ona görə ayrı danışaq, ya da webinar var. Mən o yumurta deyək də, bax təsəvvür elə ki, cücə yumurtanın içində oturur. Hı hı. Adətən mən ana bətni misal verim, gəl indi yumurta izləyin. Yumurta qırılmayıb. Düzdür? Oturmuşam onun içində. Mən təkəm o dünyada. Düzdür? Orada outer world zahiri dünyadır. Hə, məncə hə, zahiri. Zahiri, hə? Zahiri dünya. Zahiri dünya yoxdur. Fikir ver, yoxdur. Təkcə mənəm burada. Bax, insan o pozisiyada qalanda və bunu deyəndə belə başa düşürəm ki, çox insan bəlkə də başa düşmür mən bu dəqiqə nə deyirəm. Çünki mürəkkəbdir. Bunu uzun zaman lazım olur bunu anlama. Amma bir dəqiqə ya ana bətndən, ya yumurta pozisiyasından bunu təsəvvür etməyə çalışaq ki, mən burada təkəm. Bax, zahiri dünya yoxda heç nə daxil olmur. Əgər burada mənəmsə, onda hər şey mənə aiddir. Hı hı. Mənim üçündür. Və təsəvvür elə indi kimsə gəlir, yumurtanı qırmağa çalışır. Tık tık. Hı hı. O yumurtanı qıran bəlkə də yaxşı niyyətlə məsəl üçün qırır ki, sən oradan çıxa biləsən də. Sən da bəlkə zahiri dünya qırır səni, düzdür? Amma sənə elə gəlir ki, məni nəsə incidir. Hə. Çünki sənin həyatında hələ ki zahiri dünya yoxdur, başqa dünya yoxdur. Təkcə sən varsan və sən dünyan. Vəssalam. Hı hı. Və qurban pozisiyasında ona görə biz elə bil ki, o həyatı hələ ki içəri buraxmağa başlamamışıq. Başqa insanlar bizi sadəcə incidir. Biz bilmirik həyat necə işləyir. İnsan nədən ibarətdir? Mən nədən ibarətəm? Niyə mən bu prosesləri yaşayıram? Mən sadəcə yaslanıram öz emosiyalarıma, hisslərimə. Və mənim hisslərim deyirsə ki, bu dəqiqə mənim canım inciyir, onda deməli, Aygün sən məni incitdin. Yox, mən yumurtamda oturmuşam, yox, mən öz dünyamdayam, subyektivliyimdəyəm, Aygün heç burada, heç mən bilmirəm, Aygün məni... Mən əgər bu dəqiqə səndən küstümsə, deməli, nəzərin, sən məni incitdin.
Bəlkə də mən Cırtqos gedəyən bir hamıdan küsürəm. Başa düşdün? Amma sən deyəcəksən ki, mən səni küstürdüm. Mən deyirəm, Nəzərəm, mən nə dedim? Həqiqətən yudurda nə dedim sənə? Hı hı. Sən o ağlamağa başlayırsan. Mən o özümü aqressor kimi hiss edirəm. Başa düşdün? Hamısı manipulyasiya da yox bir yerdə. Nəsə demək də Nəzrin, bir var ki, manipulyasiya insanın qəsdən elədiyi bir şeydir. Məncə çox insan bunu heç anlamadığını. Hı hı hı. Ha, mən də bilmirdim Mən bunu. isə həqiqətən durmusan mənə baxırsan ki, mən elə bil ki, bir vəhşi bir aqressoram. Səni incidib, sən orada ağlayırsan. Sən də güvənirsən də, yaslanırsan öz hisslərinə. Əgər mənim hisslərim deyirsə ki, bu dəqiqə mənim canım inciyir, deməli Aygün məni incidi. Hmm. Başa düşdün? Qurban pozisiyasında sanki yaslandığımız əsas və yeganə faktor hisslərimizdir. Faktorlar yoxdur, zahiri dünya yoxdur, analiz yoxdur, məntiq yoxdur. Yoxdur. Ancaq emosiyalar. Amma Ona görə mənim canım inciyirsə, deməli mənə qarşı haqsızlıq var. Mən həyatda yerimi tapa bilməmişəmsə, o həyatda özümü bədbəxt hiss edirəmsə, deməli həyat pisdir. Həyat məni incidir. Başa düşdün? və ya həyat seçicidir. Kiməsə qarşı yaxşıdır, mənə qarşı. Allah, həyat məni incidir. Başa düşürsən? Ona görə deyirəm ki, orada niyə incidir? Nəzərə niyə incidir? Mən elə hiss edirəm. Görmürsən nə gündəyim, görmürsən mən nə gündəyim. Hmm. Sadəcə mən və hisslər. Demək ki, onda bizim qurban roluna, yəni bu qədər meylli olmamız hələ yenə də subyektivliyimizdədir də. Faktları nəzərə. İndi sən o bayaqki suala da gələk. Qurbandan olan aqressiya. İndi sən başa düşürsən qurbandan olan aqressiya niyə bu qədər güclüdür? Hmm. Orada heç bir başqa bir faktor yoxdur. Bir də çox əmin olursan, yəni onu necə Hə. izah edeyim? Elə bil ki, sənə Yəni kim hisslərə yaslanırsan deyə əminsən də, sənin bütün varlığın, bütün hisslərin deyir ki, Aygün məni incitdi. sözün açığı, əgər biraz özünlə, yəni tam da, yəni realistik formada işləmirsənsə, bugünkü dünyada bir damcı bu mənim şəxsi subyektiv fikrimdir. Yəni o qədər bizdə bu dəqiqə dünyada, internetdə, hər dildə o qədər reklam olunur, promot olunur ki, hisslərinə yaslan, hisslərinə güvən, hisslərindən davran, hisslərinə hərəkət elə. Hissləri insanı o qədər meyləndirir ki, bu önəmli deyə əslində intuisiya. Önəmlidir. 100%. Birinci ora baxırıq onsuz da. Özünü anlamadan, obyektivliyə çıxmadan birbaşa oppanıb hisslərə keçəndə, birbaşa oppanıb instinktlərə və sairə keçəndə də, intuisiyaya keçəndə, orada elə bil ki, o hər şey kaşamalaşır orada, hər şey elə bir çıxılmaz bir vəziyyət, daha da gərgin vəziyyət alır mənə görə. Sən qurban vebinarında iştirak eləməmisən yəqin. Eləmişəm. Eləmisən. Yadında da orada mən deyirdim, ən əsas çıxış üçün nədir də? Bax, yoxsa bunu ideal obrazda demişəm, yadımda deyil. Bax, birinci hisslərlə başlayırıq. Hı hı. Zaten o bazamızdır. Düz deyirəm. Birinci hisslər. Mən belə hiss edirəm. Amma əslində nə baş verir? Mən belə hiss edirəm. Birinci etap həmişə budur. Hı hı. Məsələn, mən hiss edirəm ki, bu dəqiqə sən mənə qarşı aqressivsən. Mənim hisslərim bunu mənə deyir də. Mənim üçün. Amma mən deyirəm, okey, mən belə hiss edirəm, amma əslində nə baş verir? Yəni mən güvənmirəm o hissə. Hissimi danmıram. Danmıram. Mən hiss edirəm də ki, mənə qarşı aqressiya var. Amma deyirəm, yoxlayıram görüm həqiqətən bu elədir yoxsa yox. Çünki əgər sən ola bilər nədənsə danışırsan, subyektiv olaraq mənim nəyiməsə orada toxundum, mən tətikləndim. Mən də deyirəm Nəzrin 100% mənə söz soxur. Nəzrin heç xəbəri yoxdur ki, mənim içində nəsə tətiklənib və məndə hansı bu problem var. Bu mənim dəfələrlə yaşadığım bir şeydir. Hə. Amma ona görə mən deyirəm, amma həqiqətən nə baş verir? Obyektivlikdə nə baş verir? Nəzrin nə baş verir, mən nə baş verir? O nə dedi, mən nə hiss edirəm? Həqiqətən nə baş verir? Başa düşdün? Amma ilk hisslərə baxırıq. Əlbəttə ki, hisslərə baxırıq. Bu elə bir hisslərlə analiz etməni obyektivi və paralel yan-yana qoymağın önəmini göstərir də, yox? Yəni Hə, mütləq, mütləq. O ikisi olmasa insan batdı. Sadəcə o hisslərin içində qalsan, onda hamı düşməndir. O bir də haysa. Türk mahnısı var, hə? Nədən hər kəs düşman? Doğrudan adam elə hiss edir. Yəni mən bunun altına qol çəkə bilərəm ki, həqiqətən qurban psixologiyasında olanda adam elə hiss eləyir.
Okey. Onda belə çıxır ki, əgər biz qurbandan aqressiyamız gəlirsə, əgər biz ora analitika və ə, nə baş veriri ortaya qoyanda, o sanki bizim bir xilas nöqtəmiz olur da, elə bil ki, həmin Hə. o hissin quyusuna getməyə, sanki o bizim xilas nöqtəmiz olur. Xilas nöqtəmiz həm də ki, birincisi o xilas nöqtəyə gəlmək üçün uzun yol gedir insan, Nəzrin. Bunu unutmayaq. Hmm. Çox insan birincisi orada başlayır ki, başa düşmür ki, onun aqressiyasının şiddəti, dərəcəsi qurban pozisiyasında olduğundan asılıdır. Hələ bura gəlib çatmaq lazımdır. Ki mən deyəsən qurban pozisiyasındayam. Mənim aqressiyam bununla bağlıdır. Okey, bununla bağlıdırsa mən bu barədə nə edə bilərəm? Obyektiv dünya da varmış. Okey, obyektiv. Çox adam başlayır, nə subyektiv, nə obyektiv, mən nə hiss edirəmsə odur falan filan başlayır belə şeylər deməyə. Yəni o etapla gedən şeylərdir. O birdən-birə olmur axı, amma hə, o nöqtəyə ucu gəlib çıxanda ki, harda ki zahiri dünya əmələ gəlir. Yəni cücə uca biraz başını belə çıxardır. O, hələ də şeyin içindədir, hə, yumurtanın içindədir, amma biraz başını çıxardır, deyir ki, o dünya var imiş və o dünyanı biraz tanımağa başlayır. Ondan sonra o obyektivliyin, nə bilim bir e, variantı ola bilər. Hmm. Amma ora gedənə kimi insan o qədər savaş verəcək. Çünki o bir növ qurbanı tərk eləmək çox insana bərabərdir travmalarını tərk eləmək, özünə xəyanət eləmək. Öz Onu, yaşadığı özünü itirmək də bu çox qorxulu bir şeydir. hə, çünki inandığı özü sadəcə odur. Sadəcə o subyektiv dünyada, o sadəcə yumurtadakı dünyadır. Deyir, məndə təkcə bu dünya var. Sən də mən bu dünyamı almaq istəyirsən. Sən mən bu dünyamı dəyərsizləşdirirsən. Hmm. Hətta indi sən Rumindən iqruşkanı alsan, çox sevdiyi ya da çox bağlandığı o pinqvini var ya Ruminin. Onu məsəl üçün onun əlindən riski alsan və almağa çalışsan necə reaksiya verərsə, panika Hə, olar. Yəni ki, hə. ağlar, geri istəyər, panikaya düşər, nə edəcəyini bilməz. Yəqin ki, eyni müqayisə edə bilərik, yoxsa yox? Eləyə bilərik. Əlbəttə ki, o da hisslənəcək ki, vermirəm. Mənimdir, vermirəm bunu. Hmm. Bu doğmadır. Tanıdığım sadəcə budur. Ona görə bu proseslər çox, çox yavaş-yavaş baş verir. Hmm. Bir dənə də şey soruşum səni. Bax, məsəl üçün elə bayaqki xəyanət dedik də, bayaq xəyanət misalını götürək hələ. İnsan məsəl üçün tutan ki, nə bilim bir səbəbdən dolayı əgər tutan məsələn yaxşı xəyanət yoldaşına eləyir və yoldaşı dayanmadan aqressiya göstərir də. Elə bil ki, insan Hansı yox? Aldadılan yoxsa aldadan? yox, məsəl üçün kişi aldadı, Hı. qadın da qurban rolundadır və yoldaşına aqressiya göstərir. Aha. Həm öz içində, həm də fiziki onun üzünə. Və hətta nə bilim gəl deyir rəfiqələrlə danışır, anası ilə danışır, amma məsəl üçün terapevt yanına getmir də, özü özünə bu məsələ və aqressiyada dayanmadan uca artıq narkotik halını alır sanki belə. Başlayır elə bil ki, artıq yaşaya bilmir bu aqressiyanı yoldaşına görə. Sanki onun o drive nədir? O belə qazıdır da elə bil ki onun. Motor. Hı. Hə, aysa və elə bil ki, insan aqressiya göstərəndə sanki elə bil ki, içində nəsə edirmiş, proqres edirmişcəsinə hiss edə bilir bəzən. Hə, ona elə gəlir ki, proqres yox. Ona elə gəlir ki, nəsə edir. Hə, nəsə edir, ay sağ ol. Demək, şikayət eləmək, sanki bizim psixikamızda çox o, deyəsən bu arada yazım var. Bu elə bil ki, çox vaxt şey olur. Daha ətraflı video çəkəcəm bu barədə. Elə bil ki, final nöqtə kimidir. Mənə elə gəlir ki, mən nəsə eləyirəm. Mən hirsliyəmsə, mən nəsə eləyirəm. Bu bir. İkincisi də mən heç kim bəyənməyəcək bu dediklərimi, hirslənəcəklər də bəlkə buna görə, amma ə, məsələn əgər yoldaşım xəyanət eləyib və sən demiş ki, mən terapiyaya getmirəm, bu yoldaşdan da getmirəm. Yəni ailədə qalmağa qərar vermişəm. O indi yoldaş üzr istəyirmi, istəmir, ondan da çox şey asılıdır. Burada çox faktor nəzərə almaq lazımdır. Amma əgər mən dayanmadan o aqressiyanı qusuramsa qarşındakı insana, o haqsız halda olsa belə, durumda belə, aldatmış olsa belə, o çəmkirəcək artıq sənin üstünə. Çünki o aqressiyanın axınına dözmək olmur. Ya hirslənəcək deyəcək əcəb elədim.
Ya deyəcək ki, əl çək də, nə qədər olacaq? Sən illərlə mənə bunu xatırlayacaqsan. Qadın da bu cümləni eşidəndə, nə, sən mənə bunu yaşatmısan, hələ sən mənə pretenziya edirsən ki, mən sənə xatırladıram bunu. Amma əgər mən non-stop xatırladıramsa aqressiyanı, münasibətdə qalmışam, qalmağa qərar vermişəm və non-stop bunu edirəmsə, deməli bunun da səbəbi var. Mənim fərqində olmadığım bir səbəb var ki, mən bunu eləyirəm. Bu da çox zaman, indi heç kimin xoşu gəlməyəcək bu dediyimdən, amma özümün üstünlüyünü yaşamaq üçündür. Hər dəfə mən səni aşağı salanda ki, sən belə bir qeyrət, namussuz birisisən, mən səndən daha üstünəm. Mən səndən üstünəm. Mənim artıq haqqım var səni əzməyə. Subyektivlik çox qəribə bir şeydir. İnsanın o qədər məntiqi faktorunu əlindən alır ki, yəni sənə önəmli olmur da burada əslində bir yerdə ki, yəni bu sənin ailəndir, sənin ailənlə bu baş verdi. Başa düşürsən? Yəni digər Hər şey mənlə bağlıdır. hə, Aysa, yəni bəlkə indi mənə tutan ki, oturub burada məntiqli qıraqdan analiz eləmək ya da demək nədir, nəsə belə ağıllı səsinə bir şey demək bəlkə asandır. Onu yaşayan insan üçün bəlkə bu mənə də deyər ki, yəni sən nə danışırsan? Amma ki, eyni zamanda da nə bilim, elə bir ki, çünki mən özümün həyatda yaşadığım bir çox müxtəlif dostla, tanışla, işdə, hər şeydə olan şeylərə bunu tətbiq eləyəndə, bu dediyini tətbiq başa düşürəm ki, yəni əslində heç bir şey məni ilə nə baş verdiyinə əlaqədar deyil. Sadəcə hər şey insan sanki öz ehtiyacını görmək üçün istifadə edir. Yəni əgər mənim ehtiyacım varsa ki, mən özümü yaxşı hiss eləyim, sən üstün hiss eləyim, çünki mən normalda bunu hiss etmirəm. Ya mən vecimə deyil də nə baş verir? Məsələn, bunu həll etmək. O ərəfədə nəzərən biz başa düşmürük bizimizə nə baş verir. Bax klient gəlir mənə dır deyir ki, bax mən belə uje yoldaşım da artıq məni çəmkirib ki, heç mənim gör, ay yox xanım məsəl üçün demirəm ya belə situasiya, hipotetik olaraq deyirəm ki, sən mənə deyirsən ki, nə bax heç mənim uje o mənə aldadı. Mənim heç gör deyməyə belə haqqım yoxdur. Aqressiyamı göstərməyə belə haqqım yoxdur. Amma günahkar olan o, pis olan o, pis şey edən o. Amma hər şeyin dərəcəsi var, düzdür? Yəni qarşımızdakı insan da nə qədər günahkar olsa da o pozisiyada onun da tab gətirə biləcəyi bəlli bir emosional təzyiq var. Ondan sonra uca artıq şey də olur, kasad olur, ondan sonra partlayır da o da, düzdür? Mən indi məsəl üçün o xanıma yavaş-yavaş işləyərək gözləyirəm ki, bax məsələn, hipotetik olaraq təsəvvür edək ki, bu ev xanımıdır və iki uşağı var. İşləmir, özəl həyatı yoxdur. Dostları da o qədər də yoxdur. Yəni həyatı bir növ mən olaraq, şəxsiyyət olaraq ə, çox da aktiv deyil. Yəni o öz həyatında, yaşadığı həyatda aktiv pozisiyada deyil. Qurban pozisiyasında biz passiv pozisiyadayıq həyatda. Amma qurbana çıxanda biz aktiv pozisiyada. Mən varam və mən aktiv iştirak edirəm pozisiyadayıq. Və birdən-birə o aqressiyanı hiss eləmək, hər gün o aqressiyanın içində qaynamaq onu canlı hiss elətdirir. Aqressiv olaraq bunu başqalarına danışır. Qohumlarına, dostlarına danışır. Öz içində dalaşır yoldaşı ilə. Öz içində onu əzir. Təsəvvür belə dizi baş verir də sənin içində. Və bu səni canlı hiss elətdirir. Əgər mən bunun da fərqində deyiləmsə, bunu dayandıra bilməyəcəm. Hətta bu elə bir ki, sən həyatında səni canlı hiss etdirə biləcək hər şeyi əvəzləyir də. İş, dostlar. Bu situasiyadır. Mən hamıya demirəm. Təsəvvür elə indi xanım var, hansı ki işi gücü, dostları, hər şeydə var. Amma yenə bunu eləyir. Yenə hər aqressiyada olmasa söz soxur. Hər dəfə yada salır. Hər dəfə öz bütün varlığı ilə hiss elətdirir bunu bağışladığı və yanında qaldığı kişiyə. Burada nə üçün edirəm? Çox güman ki, burada öz üstünlüyümü yaşamaq istəyirəm, amma fərqində deyiləm. Artıq sən mənim əlimin içindəsən. Mənim haqlı səbəbim var səni hər dəfə əzib o kayfı hiss eləməyə. Hətta bəlkə orada artıq sən Yaxşı. ayrılmaq istəmirsən. Çünki o Mən kayfa. yaxşıyam. Başa, Hı? sən pissən, mən yaxşıyam. Sən pissən, mən yaxşıyam. Hmm. Orada xırda nüanslar var. İndividual olaraq baxmaq lazımdır. Çox maraqlı əslində bu şeydir. Çünki həqiqətən də məsəl üçün özdə özəlliklə də əgər sən terapiyaya getmirsənsə və yaxud da müəyyən bir səbəbdən dolayı sənin
öz məsuliyyətin də bura əlavə olunmursa ki, sən belə davranırsan, sən sanki özü ləğv edirsən ki də, yəni sən də hərəkət edə bilərsən və 100% bütün varlığınla o adamın üstünə ya o hərəkətini, o işin fərqi yox üzərinə düşürsənsə, sanki orada daha da böyük bir elə bil ki, kayf olur da, elə bil ki, içindən əslində o elə bil tezdən-tezdən yaşamaq istədiyin. Əgər sən bu, məsəl üçün bu situasiya vasitəsilə fərqində olmadan birdən canlanırsansa, hə bu narkotik bir vəziyyətə gələ çıxa bilər. Aqressiya narkotik halına gələ bilər. Harda ki sən dönə-dönə onu yaşamaq istəyirsən. Birinci hər dəfə sən o aqressiyanı qusanda, xo sən haqlısan. Sənə olar bu. Bah, canavarın belə namordnika belə açarsan ovçarkan ağzına belə açarsan, buraxarsan ki, tut onu atas. So haqlısan da sən başa düşdün? Hmm. O aqressiyanı hansı ki, indi mən mədəni, normal, cəmiyyətdə yaşayan insan olaraq tutmağa məcbur olduğumuz o aqressiyanı burada Hmm. buraxırsan. Çıxar. Vəssalam. Və insan özünü azad hiss eləyir birdən. Və narkotik kimi də azadlığımı belə hiss eləyirəm. So, əlimə bayraq keçdi. İndi mən demirəm, haqsızdır. Yəni kişi aldatmayıb onu. Mən də bayaq onu deyirdim ki, Söhbət yəni. Yəni mən bunları başa düşməsəm, mən o aqressiyamı dayandıra bilməyəcəm. Mən başa düşməyəcəm. Mən bu münasibətdə qalmaq istəyirəm, istəmirəm. Mən bunu bağışlayıram, yoxsa bağışlamıram. Bağışlayıram, niyə bağışlamıram, niyə? Bu insan həqiqətən dəyişibmi, dəyişməyibmi? Ə, Bəlkə indi məsəl üçün qələtdir, bir dəfə eləyib, çox peşmandır. İndi əslində həqiqətən irəliləmək istəyir, münasibətimizi nəsə dəyişmək istəyir, amma mən o bayrağı tutmuşam əlimdə və o üstünlüyü hiss eləmək üçün daima mən unutturmaram səni pozisiyasındayamsa, orada mənim də rolum var ki, bu münasibət heç cür düzələ bilməyəcək məsələn. Amma halbuki mən tanıyıram insanlar hansı ki, xəyanətdən dönüblər və çox da güclü davam ediblər. Az olur, amma olur. Və hər iki tərəf, yəni bunun bərabər işləyirsə olur. Bir dənə də sənə sual verim. Məncə vaxtımız da az qalıb uje. Ha, 10 dəqiqəmiz var. Amma bu sual mənim üçün çox maraqlıdır. İndi mən bir şey deyəcəm. Mən əminəm ki, yəni hər bir insan dərəcəsindən təbii asılı olaraq az-çox məncə bu hissi içində yaşamış olar. Bəlkə sən də yaşamısan. Mən bu hissi həyatımın müxtəlif dönəmlərində yaşamışam. Bu yaxınlarda bir rəfiqəmlə söhbət edirdim. O da müəyyən bir dönəmindən keçir həyatında. Və elə bil ki, o hissi mənə dedi ki, mən bu cür hiss edirəm və onu çox gözəl izah elədi ki, describe elədi, yəni təsvirin verdi ki, necə hiss eləyir. Bu hissi hərə bir cür adlandıra bilər. Məsələn, bəzən deyə bilərik ki, elə bil ki, kimsə ayağı ilə basıb sinəmə. Deyə bilərik ki, elə bir qara bir şey oturub içəridə. Elə bir içəridən nəsə ürəyim partlayır, nəfəs ala bilmirəm. O bildin hansı hissdir o? Sanki artıq içində belə dözə bilmirsən də, yəni buna. Əm, Bunu mən çox fikirləşdim, çünki mən özüm də o durumda olmuşam çox və istədim əslində onu da bura əlavə eləməyə. Əm, Amma məsəl üçün mənə elə gəlir ki, insan bu anı yaşayır, şəxsi təcrübəmə də əsasən. Haçan ki sən o bayaq dediyim slinki var, həm dışarıya dönük bir aqressiyan var və daima qalxanlar içərisindəsən, subyektivlikdəsən ki, kimsə sənə indi nəsə eləyəcək. Həm də içəridə dayanmadan nə oldu? Bunu səhv qoydun, bunu düz qoydun, autoaqressiya qalxır hər şeyə. Elə bil ki, içəriyə qarşı bir qalxanların olur ki də, indi də öz içəridən gələn autoaqressiyaya qarşı da özünü müdafiə eləyəsən. Amma insan da axtardığı mən düşünürəm ki, həyatda safety'dir də, təhlükəsizlikdir. Sanki bu təhlükəsizliyə görə də həm içəridən, həm də dışarıdan da, yəni necə deyim, hər iki tərəfdən özümüzü qorumağa çalışırıq eyni anda. Və o anda bizə artıq insanın elə bir yaslanacaq bir nöqtəsi olmur, o safety nöqtə axtarsa, o olmur nə içəridə, nə də çöldə. Elə bil ki, insan orada məncə gəlir, o nöqtəyə çıxır, harda ki, sənin ürəyin partlayır. Deyirsən ki, burada elə bir nəsə oturub və mən nəfəs ala bilmirəm. Sən belə düşünürsən, yoxsa başqa cür bunu ifadə eləyərsən? Mən sənə soruşsam, sən sənə burada nəsə oturub. O nəsə nədir nəzrin? Hələ də bir səbəbdir də. Yox, səbəb kimi deyil, hiss kimi. Bax Ha? nədir? Bax bura nə çöküb? Əm, Elə bir ki, məsələn, tutam deyirsən ki, məsəl üçün elə bir kimsə ayağı ilə belə basıb sıxır səni, Nəfəs ə, ala. sən nəfəs ala bilmirsən.
Haçan ki sən məsəl üçün X bir səbəbə, məsəl çarə tapa bilmirsən Mhm. və Özünü çarəsiz hiss edirsən. hə, Çarəsizliyi sən təsvir etməyə çalışsan bu dəqiqə çarəsizlik hissini. çarəsizlik yox. Yəni məsəl üçün eyni anda məsəl üçün o deyirəm ki, gəlirsən o pozisiyaya ki, çünki mənim indi rəfiqəm də o pozisiyadadır. Harda ki sən bir şeyləri başa düşüb öz məsuliyyətli görürsən, amma nə onu ilə deal eləyə bilmirsən də, yəni həll edə bilmirsən, nə də o çöldəki. Məncə o momentdə, məncə məsəl üçün o momentdə insan elə hiss elətdirər. Elə bir hiss var da, amma o insanı elə nə hiss elətdirir? Məncə budur. Və səncə nədir? Bax, əgər mən o pozisiyadayamsa, indi mən düşünməyə çalışıram. Pozisiyadasam, harda ki, çölə aqressiyam var. Yəni mən başa düşürəm heç olmasa çölə niyə aqressiyam var? İnsanlar, kimsə məni incidib mənasında. Məncə yox. Yəni ki, hələ ki, prosta mən qurban psixologiyasındayam və düşünürəm ki, dünya məni incidir də yenə. Hə, birinci deməli mən başa düşmürəm hələ ki mən bu pozisiyadayam, belə çıxır da. Əgər mən çölə qarşı aqressiyam varsa, deməli mən hələ ki özümə qarşı işləməyə başlamamışam. Deməli ki, mən hələ ki hisslərimə sahiblənmirəm. Okay. Mən başa düşmürəm ki, bu proses mənim dünyamda baş verir, mənim üçün baş verir. Kənardan faktor ola bilər, hansı ki mənə nəsə edib, kimsə mənə xəyanət edib. Amma mənim hisslərim, bütün o təpik var, bizə həmişə elə gəlir ki, o kiminsə o ayağı təpiyi kiminsə ayağıdır. Mhm. Dönüşüm onda başlayır, başa düşəndə də təpikdə mənəm, mən də basanda mənəm, basılan da mənəm. Mənim dünyamda bu baş verir. Bunu necə başa düşə bilərik? Yəni Öyle başa düşə bilərik ki, bizim daxili dünyamızdakı proseslər hamısı bizə aiddir. Hisslərimizə sahiblənərək. Biz həmişə o çölə atırıq, başqasına hirslənirik. O ən asan yoldur hisslərinə sahiblənməməyə. Məsələn, bir də var ki, sən məni hirsləndirdin, mən hirsliyəm. Mənim içimdə aqressiya var. Mhm. Bax ki, bilmirəm, hiss edirsən fərqi. Mənim içimdə aqressiya var. Aha. Sən məni hirsləndirdin, fərqi hiss edirsən? Əgər sən məni hirsləndirdinsə, deməli hər şey Mən səbəbi səndən asılıdır. Sən özünə fərqli davran, mənim aqressiyam getsin. Hətta mən belə başa düşürəm ki, sənin hərəkətin, sənin davranışın mənim aqressiyamı trigger elədi. E, Trigger elə. oyaq. İndi sən davranışı dəyiş ki, mənim aqressiyam getsin. Hmm. Amma mən deyəndə ki, sən nəsə elədin, mənim aqressiyam oyandı. Mən aqressiyamı anlamağa başlayıram ki, mənimlə nə baş verir? Bu hərəkət niyə məni aqressivləşdirir? Məndə o məcburiyyət qalmır ki, davay nəzrin tez hərəkətini dəyişdir, özü elə apar ki, mənim canavarım oyanmasın. Hmm. Okay. Deməli, mən hisslərimə sahiblənməyə başlayanda ki, bu bütün hisslər mənim iç dünyamda baş verir, mənim içimdə baş verir. Mən bir növ anlamağa başlayıram ki, o daş, o ağır daş, onu mən öz əllərimlə tutmuşam ha burada. Mən edirəm bunu. Bu mənim emosiyalarımdır, bu mənim emosional təzyiqimdir özümə qarşı. Məsələn, tanımadığım autoaqressiyamdır məsələn. Çox insan autoaqressiyasını tanımır. Tanısa da o qədər bəsit bir şey onlara çevrilib ki, hə sən eləsən də, sən beləsən də, sən eləsən də, də, bütün gün o qədər onun üstə özünü danlayır ki, adi bir şey kimi gəlir də. Yəni bununla bir növ işləyəcək, bu situasiyadan çıxacaq bir şey kimi baxılmır. Nə deyəcəm, mən başa düşdüyüm budur sən dediyindən ki, gör düz anlayıram sən dediyini. Mən başa düşdüyüm budur ki, sən deyirsən ki, o daş bizim özümüzə göstərdiyimiz autoaqressiyadır və Mutlaq əslində bir yerdə bizim çöldə dedim, yəni insanlar tərəfindən nə qədər təhlükəsiz, safe hiss etdiyimiz deyil də özümüzlə nə qədər safe hiss elədiyimiz önəmlidir. 1000%, 1000%. Çünki o bazadır, o fundamentdir. İnsanlar həmişə olacaq və həmişə nəsə eləyəcək, tətikləyəcək. Aha. Bizi necə hiss etdirəcək, o bizdən asılıdır. Biz onu regulyasiya edirik. Və əgər mən autoaqressiyamı tanımıramsa, Mhm. özümə etdiyim emosional şiddətin dərəcəsini tanımıramsa, Mhm. mən bir də görəcəm ki, mən çökmüşəm. Hmm. Amma anlamayacağım niyə çökmüşəm. Mən deyəcəm ki, yoldaşım xəyanət elədi, o məni işdən qovdular, falan filan. Onlar hamısı zahiri faktorlardır. Onlar var, kimsə danmır. Onlar tətiklədi məni. Amma o mənim özümə göstərən o
aqressiya, o emosional şiddət hansını ki, mən özümü boğuram. Bax, Mhm. bizi çökdürən odur. Okey. Çökdürən odur. Sən deyirsən ki, qəfəsdə mənəm açardı. Hı. Bu hə? Bəzən isə o birisi variant olur. Məsələn, ə, elə bilirsən ki, səni söndürürlər. Bilmirəm, səndə olub belə situasiya. Bir ki, səni söndürüblər. Elə bil ki, hiss eləmirsən. Hə. Və o sən bir ki, səni tırıb söndürüblər də. O bilirsən nəyə bənzəyir? O bir hisslərin sönməsi. Hmm, Məsələn, qəflətən öyrənərsən yaxından kimsə rəhmətə gedib. Ya da ən yaxının kimsə rəhmətə gedib. Məsəl üçün mənim anamın xəbəri gələndə. İnsan belə oturub bax qalır belə. Çık sönürsən də, çünki tabı gətirə bilmirsən, sönürsən. Bir də var ki, o emosional şiddət göstərir sənə, o özünü üzdən buradan vurmaqlar da var, həm o fiziki şiddətə də keçir özünə qarşı cırmaq, nə bilim neynəmək. O elə bil ki, kimsə səni döyür, bax, kimsə səni döyür elə bil. Ondan sonra özü elə bil ki, döyülmüş hiss eləyirsən. Hə. Kimsə elə bil ki, diriyib bunu sənə, sən o tərpənə bilmirsən. Kimsə, amma o kimsə deyil, bu bizik. Kimsə bizi bu həyatda özümüzü incitdiyimiz qədər incidə bilmir. Kimsə. Amma ən çox da onu görmək çətindir ki, sən özünə gedin. Adam hətta bəzən elə tutarım ki, hətta düşünən insan belə olsun. Bir də görsən deyə bilirsən ki, necə yəni mən özümü incidirəm. Elə bir qəbul eləmək də çox çətindir. Başa düşsən də məntiqən bunu qəbul eləmək çox çətindir. Ki, yəni necə yəni mən özümü incidirəm. Yəni də o mənə elə eləməsəydi mən qışqırmazdım. Elə həmişə bir səbəb var da elə bil ki, kənarda. İnsan özünü haqda qurduğu o obrazda qalmağa çalışır. Özü haqda bəlli bir fikirdə qalmağa çalışır. Yaxşı, təmiz, daha düzgün fikirdə qalmağa çalışır. Mən nə zaman görürsə ki, sən özü belə davrandırdın. Ay uşaq, özü yaxşı apar, məni hissləndirmə. Sən quzu kimi olsun, quzu balası, mama hirslənməyəcək. Hmm. Bir də var ki, mən deyirəm ki, bu uşaqdır. Uşaq davranacaq da istədiyi kimi, necə davranacaq. İnsan mən hamıya deyə bilmərəm, sən belə davran, sən belə davran, sən belə davran, sən də belə davran. Amandır mənim canavarım tətiklənir. Absurddur, düzdür? Amma mən başa düşsəm ki, bu mənim aqressiyamdır. Cəmaət nəsə eləyir, amma mənim içimdə aqressiya oyanır buna qarşı. Onda mən bunu idarə edə bilərəm. O gün Instagramda yazıb paylaşdım, o itə dönmək yazısı da, o Hə, aqressiya. hə. Hə. Mən başa düşürəm ki, mənim uşağım məni hirsləndirmir. O bizim ən adi situasiya ola bilər. Məsələn, götürür bir kraker də bir Hə. çubuqdur, yeməli də. Mən də 100% bilirəm ki, bu dəqiqə bunu və töküləcək də yer yurd hamısı şey olacaq. Durumdan asılı olaraq, halımdan asılı olaraq bəzən heç vecim olmur. Məsələn, görürəm ki, tətiklənirəm də. İndi bunu yığışdırmaq var. Ya da məsəl üçün o gün götürüb bir paçka qreçkanı paraf töküldü yerə. Məsəl çıxardım, düzdür? Amma mən başa düşəndə ki, bu dəqiqə mənim aqressiyamdır. Bax, içimdə aqressiya oyanır. O sadəcə qreçkanı götürdü və tökdü. O bunu qəsdən eləmir. Hə? Hətta məni qəsdən incitsələr belə, o faktor var. Hə, qəsdən mənə təzyiq göstərirlər, incitməyə çalışırlar. Amma mən aqressiyam yenə də mənim aqressiyamdır. Canavarım yenə də mənim canavarımdır. Mən burada həll eləməliyəm ki, məndən nə baş verir. Wow. Çox çətin bir şeydir. Hə. Çətindir, amma yəni çətin deyəndə ki, mümkünsüz deyildi, hə? O, siz də yəni amma asan deyil də. Demək istəyirəm ki, çox böyük yol getməlisən də bunun üçün. Gəl, indi vaxtımız azalıb, mən sonda bir sənə nə demək istəyərdim. Aqressiya, sən demişkən, hər istər qurban pozisiyasında autoaqressiya görsən hamısı özümüzü o real özümüzə tanımlamamaqdan irəli gəlir. Aqressiya o zaman azalır. Haçan ki insan biz həyatda həqiqətən aktiv pozisiyaya keçirik. Aktiv pozisiyada harda ki mən varam, mənə olar, mən yaşayıram, mən seçirəm, mən qərar verirəm. İstəyirəm hə, istəyirəm yox, istəyirəm qalıram, istəyirəm gedirəm. Mənim seçimim var və mən bunu edə bilərəm. Yəni söz görüşə İnsan bilər. aktiv pozisiyada olanda onun aqressiyası həmişə daha aşağı olacaq. Çünki o həyatın qurbanı kimi hiss eləmir özünü. Mən əgər məni incidən insanın yanından gedə bilmək kimi şansım varsa, mənim aqressiyam daha az olacaq o insana qarşı. Amma əgər mən özümü qurban kimi hiss edirəm, həyatda aktiv pozisiya ilə keçməmişəmsə, onda mən özümü onun qurbanı kimi hiss edirəm, onun tərəfindən incidilmiş kimi hiss edirəm və sanki mən bununla heç bir şey edə bilmərəm. Mən burada pasiv pozisiyasındayım. Görürsən? Orada mən aqressiyadan başqa mənə heç nə qalmır.
Bir sual verim sənə. Məsələn, sən bax çox qəşəng ifadə edirsən. Adamın əminəm ki, bizi izləyənlərdə elə olar. Adamın elə ki, qulağına belə xoş gəlir o dediyin sözlər ki, mənə olar, mən seçirəm, mən eləyirəm. Yəni bu necə əslində pozitiv də, yəni yaxşı pis ayırırıq biz beynimizdə. Yaxşı tərəfə də necə yəni mənə olar da. Yəni mən özümə eləyirəm. Bəs niyə görə bu qədər xoş və gözəl səslənsə də biz bunu eləyə bilmirik, eləmirik? Bilirsən, çox adam heç həyatda aktiv pozisiya keçməyib axı. Çox insan bu həyatda mən varamı hiss eləmir. Elə başa düşmür mən varam. Nə zaman ki biz o yumurtanın içindəyik, biz elə dünyaya biz fiziki olaraq doğulmuşuq, amma əslində doğulmamışıq. Əgər mən doğulmamışamsa, mən varlığımı hiss eləmirəmsə, individuallığımı, şəxsiyyətimi, onda bu variantlar, bu seçimlər heç biri yoxdur. Mən aslıyam. Mən sadəcə bir, nə bilim, uzaq başı yeni yetmə pozisiyasına qədər çatmışam. Harda ki, mən hələ də başqa insanlardan aslıyam. Bizim zaten onsuz da hamıdan bir-birimizdən asılılığımız var da. Yüzə deyil, mən səndən aslıyam. Sabah dərinə gedək eləməsən, indi mən məcburam kimisə girmək axtarım da. Aslıyam sən. Biz hamımız necəsə aslıyıq, amma dərəcəsindən asılıdır. Hə. Zaten insanın da o şəxsi inkişafı, daxili inkişafı oradan gedir ki, mən başa düşürəm ki, mən yumurtadayam. Bunun Mhm. acısını insan yaşayır. Sonra yumurtadan yavaş-yavaş çıxmağa başlayır, onun acısını yaşayır. Dünyaya qatılanda onun acısını yaşayır. Dünyada yaşamağı öyrənərək onu yaşayır. Ta ki onda dırıq görür ki, avcı toyuqdur və özü yumurtlaya bilər məsələn nəysə. Amma toyuq olmayana qədər sən yumurtlaya bilmirsən. Sən Evet. məcbursən cücə qalaraq, cücə də anasından asılıdır, valideynindən asılıdır, yoldaşından asılıdır, dostlarından asılıdır. Həmişə kimdənsə asılıdır. Evet. Bu qədər, gəl. Biz artıq bir saatımızı da açdıq. Ha, doğru. Ah, necə keçdi bilmədim. Okey, onda biz də fikirlərinizi bildirin. Yəni Mhm. həqiqətən gəlin söhbət eləməyə danışaq. Çox istəyirəm ki, biz bu kanalda belə vacib, önəmli mövzularımızı danışaq. O qədər şey var hansını ki biz bura toxunmadıq, amma sizlər nəsə qata bilərsiniz. Siz öz suallarınızı aça bilərsiniz. Bilirsiniz ki də mən sevə-sevə cavablayıram. Əgər sual görsəm, hansı bir şərh görürəmsə cavablayıram. Bu qədər. Ayda. Ha? Hansısa bir mövzu sizə maraqlıdırsa mütləq Ha, yazın. yazın, çəkinməyin, yazın. Bəlkə mənim ağlıma gəlməyə bilər. Siz tamam başqa bir perspektivdən bir sual verə bilərsiniz, mövzu qoya bilərsiniz. Mütləq ki, biz bunu orada danışarıq. Belə, Görüşərik gələn ay. Sağ olun. hələlik.